Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Prezident İlham Əliyev Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin xarici dövlətlərdə və beynəlxalq təşkilatlarda nümayəndələrinin təyin edilməsi və onların fəaliyyətinin təmin olunması haqqında fərman imzalayıb. Fərmana əsasən Dövlət Təhlükəsizliyi Xidmətinin rəisinə Azərbaycan Respublikasının prezidenti ilə razılaşdırılmaqla beynəlxalq terrorçuluğa, transmilli mütəşəkkil cinayətkarlığa və kiber cinayətkarlığa qarşı mübarizə sahəsində həbəli Azərbaycan Respublikası Dövlət Təhlükəsizliyi Xidmətinin fəaliyyət istiqamətlərinə dair digər sahələrdə əməkdaşlığın səmərəliliyinin artırılması üçün mühüm əhəmiyyət kəsb edən xarici dövlətlərdə və beynəlxalq təşkilatlarda xidmətin nümayəndələrini xidmətin təsdiq edilmiş ştat sayı çərçivəsində təyin etmək səlahiyyəti verilib. Müəyyən edilib ki, xidmətin xarici dövlətlərdə və beynəlxalq təşkilatlarda nümayəndələrinin təyin edilməsi barədə təklifləri rastlaşdırmaq üçün Azərbaycan Respublikasının prezidentinə təqdim edilməzdən əvvəl Azərbaycan Respublikası Xarici İşlər Nazirliyi ilə razılaşdırılır. Xidmətin xarici dövlətlərdə və beynəlxalq təşkilatlarda nümayəndələri öz funksiyalarını təyin olunduqları Azərbaycan Respublikasının xarici dövlətdəki və ya beynəlxalq təşkilatlardakı diplomatik nümayəndələrin tərkibində həyata keçirirlər. Xidmətin xarici dövlətlərdə və beynəlxalq təşkilatlarda nümayəndələrinin saxlanma xərcləri dövlət büdcəsinə xidmət üçün nəzərdə tutulmuş vəsait hesabına həyata keçirilir. Xidmətin xarici dövlətlərdə və beynəlxalq təşkilatlarda nümayəndələrinə səlahiyyətlərin icrası ilə bağlı təmsilçilik xərcləri ödənilir. Tərtərişi ilə bağlı cinayət məsuliyyətinə cəlb edilmiş general-mayor Bəkir Orucov barəsində seçilmiş həbs qətimkan tədbirinin uzadılması ilə bağlı məhkəmə prosesi keçirilib. Bakı Hərbi Məhkəməsinə keçirilən iclasda vəsadət təmin edilib. Bəkir Orucov barəsində həbs qətimkan tədbirinin müddəti 3 ay uzadılıb. Xatırladaq ki, 2021-ci ilin dekabr ayında Baş Prokurorluqda tərtərişi ilə bağlı cinayət işlərinin icraatının təzələnməsi ilə bağlı qərarlar qəbul edilib. Sözü gedən qərarlardan sonra aparılan istintaq zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verilməsi, onların qanunsuz azadlıqdan məhrum edilməsi və vəzifə səlahiyyətlərini aşılmasına əsaslı şübhələr müəyyən edilmiş 10 nəfər cinayət məsuliyyətinə cəlb olunub. Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Leyla Məmmədovanın sədrliyi ilə keçirilən məhkəmə prosesində Baku Steel Company şirkətinin sabiq rəhbəri Rasim Məmmədova hökm oxunub. Hökmə əsasən o 14 il müddətinə azadlıqdan məhrum edilib. İttiham aktına əsasən Rasim Məmmədov 55 milyon manatlıq mənimsəmə və israf etməyə yol verib. Onun barəsində Cinayət Məcəlləsinin 179.4, 193.3.2, 308.2 və 313-cü maddələri ilə İttiham irəli sürülüb. Baş prokuror yanında Korrupsiya Qarşı Mübarizə İdarəsi dekabrın 26-sında Belagan şəhərində xüsusi əməliyyat keçirib. Əməliyyat zamanı Dövlət Vergi Xidmətinin 8 saylı ərazi vergilər idarəsinin rəisi Zaur Abdilov və audit şöbəsinin rəisi Əjdər Əliyev saxlanılıblar. Bununla yanaşı idarədə məsələ ilə bağlı digər şəxslərin dindirilməsi həyata keçirilir. Əməliyyat istintaq tədbirləri davam etdirilir. Prezident İlham Əliyev Dövlət Gömrük Komitəsinin sədrinin müavini Əsgər Abdullayevin vəzifəsindən azad olunması ilə bağlı sərəncam imzalayıb. Abdullayev 1996-2006-cı illərdə komitənin idarə rəisi və Baş Gömrük İdarəsinin rəisi çalışıb. 2006-cı ildə sədr müavini vəzifəsinə təyin edilib. Prezidentin bir digər sərəncamı ilə Dövlət Gömrük Komitəsinin sədrinin daha bir müavini İqbal Babayev də vəzifəsindən azad edilib. Babayev 2018-ci ildə sədr müavini vəzifəsinə təyin edilmişdi. Prezidentin digər bir sərəncamı ilə Natiq Telmanoğlu Şirinov Azərbaycan Respublikası Dövlət Gömrük Komitəsi sədrinin müavini təyin edilib. Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbov vəzifədən gedəndən sonra sanki Naxçıvan cəmaatının dili və gözü açılıb. Belə ki, artıq Naxçıvanda etiraz aksiyaları başlayıb. Elə bugün Naxçıvanda bir qrup taksi sürücüsü Ali Məclisin qarşısına toplaşaraq sabiq sədr Vasif Talıbovun qoyduğu qadağaya etiraz ediblər. Görüntülər sosial şəbəkələrdə geniş səs-küyə səbəb olub. Belə ki, etirazçılar Naxçıvan istehsalı olan Nazlifandan başqa digər minik avtomobillərindən taksi kimi istifadə olunmasına qoyulan qadağanın ləğv olunmasını tələb ediblər. Ver mallar, ver.
Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi 23 yanvar 2023-cü il saat 10:00-da Bakının Ramanay, Ümid, Kürdəxanı qəsəbələrində, Əbşeron və Samux rayonlarında keçmiş məcburi köçkünlər üçün tikilmiş binalardakı mənzillərin onlayn satışına başlayacaq. Xəzər Xəbərin verdiyi məlumata görə Ramana qəsəbəsi yeni yaşayış kompleksində 18 binadan 147, Ümid qəsəbəsi yaşayış kompleksində 3 binadan 89, Kürdəxana qəsəbəsi yeni yaşayış kompleksində 9 binadan 72, Əbşeron rayonu yeni yaşayış kompleksində 54 binadan 1338 və Samux yeni yaşayış kompleksində isə 3 binadan 16 mənzil satışa çıxarılacaq. Vətəndaşlar müvafiq portala daxil olaraq mənzillərlə tanış ola bilərlər. Satış başlandığı andan mənzili portalda seçən ilk şəxs onu almaq hüququ qazanır. Sosial Xidmətlər Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsi müdiri Murad Həşimov bildirib ki, satışa çıxarılan mənzilləri ipoteka yolu ilə əldə etmək də mümkündür. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Sosial Xidmətlər Agentliyinin İdarə Heyətinin sədri Vüqar Behbudov ötən il İraq və Suriyadan Azərbaycana deportasiya olunanların sayı barədə məlumat verib. O deyib ki, ümumilikdə 412 nəfər deportasiya olunub, onların 380-i uşaqdır, 32 nəfəri qadındır. Deportasiya olunanların 64 nəfəri sığınacaqda yerləşdirilib və sonradan ailələrinə təhvil verilib. Bugün İstanbul Sabiha Gökçə Hava Limanı yaxınlığında qaz kəməri partlayıb. Məlumata görə qaz kəmərində partlayış təmir işləri aparılan zaman baş verib. Hava limanı Bakı vaxtı ilə saat 14:05-də ehtiyat tədbirlərə görə uçuş və uçuşların dayandırıldığını elan edib. Gələn təyyarələr başqa İstanbul hava mərkəzlərinə göndərilib. Və sonda dekabrın 29-una gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraiti dəyişkən bulutlu olacaq, arabir tutulacaq. Əsasən yağmursuz keçəcək, şimal-qərb küləyi güclənəcək. Havanın temperaturu Bakıda və yarımadada gecə 3-5, gündüz 6-8 dərəcə isti olacaq. Atmosfer təzyiqi 775 mm civə sütunu təşkil edəcək, nisbi rütubət isə 70-80% olacaq. Azərbaycan rayonlarında da hava yağmursuz keçəcək. Lakin gündüz bəzi şimal və qərb rayonlarında yağış yağacaq, dağlıq ərazilərə qar yağacaq. Havanın temperaturu gecə 1 dərəcə şaxtadan 4 dərəcəyə dək isti, gündüz 7-11 dərəcə isti, dağlarda gecə 5-10, gündüz 0-5 dərəcə şaxta olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.